Salyan rayonunun Kür Qaraqaşlı kəndində 24 ildən sonra təbii qaz verilib. Uzun illərdir kənd sakinləri payız-qış mövsümündə evlərini isitmək üçün elektrik enerjisindən, odun sobalarından və digər alternativ yanacaqlardan istifadə etmək məcburiyyətində qalıblar. Nəhayət, əhalini narahat edən bu problem öz həllini tapıb. Kəndin qazlaşdırılması üçün 12 kilometr uzunluğunda orta təzyiqli paylayıcı qaz xətti çəkilib. Yeni qaz sayğacları ilə yanaşı 171 fərdi tənzimləyici quraşdırılıb. Temperatura.